Pandemiyadan ən çox zərər çəkən bu sektor dünyada və Azərbaycanda karantin qaydalarının yumuşaldılması fonunda yenidən dirçəlməyə çalışır. Söhbət turizmdən gedir. Qeyri-neft sektorunun ən gəlirli sahəsi olan turizmdə yeni trend daxili turizmin canlandırılmasıdır. Xüsusilə nəzərə almaq lazımdır ki, artıq 30 ilə yaxın işğal altında olan torpaqlarımız zəfər qələbəmiz nəticəsində tarixi sahiblərinə qovuşub. Bu, bir daha belə deməyə əsas verir ki, ölkənin vacib coğrafi mövqeyi, mühüm turizm marşrutları üzərində yerləşməsindən maksimum yararlanmaq mümkündür. Mövzunu əməkdaşımız Rövşən Əliyev davam etdirib, izləyək. Dövlət Turizm Agentliyində hesab edirlər ki, Qarabağın işğaldan azad edilməsi və karantin qaydalarının yumuşaldılması daxili turizmdə ciddi dönüş yaradacaq. Sıxlığı aradan qaldırmaq üçün artıq 4 turizm marşrutu ilə işlərə başlanılıb. Bunlar Bakı Şimal, Bakı Şimal Qərb, Bakı Qərb və Bakı Cənub istiqamətlərdir. Xüsusilə işğaldan azad edilən rayon və şəhərlərin hər birinin turizm potensialı ayrı-ayrılıqda yüksək qiymətləndirilir. Bu baxımdan Azərbaycan və Türkiyə arasında imzalanan Şuşa bəyannaməsi turizmin də inkişafına təkan verəcək. Sənəd Azərbaycan, Türkiyə və digər dost ölkələrə məxsus şirkətlər tərəfindən tariximizin izləri qorunmaqla müasir standartlara uyğun salınacaq Qarabağımızın turizm potensialının da artmasına təsir edəcək. Bu isə deməkdir ki, azad edilmiş ərazilərin turizmi yüksək dirçəliş dövrünü yaşayacaq. Bu kontekstdə Füzuli Əsrən Beynəlxalq Hava Limanının əhəmiyyəti xüsusi vurğulanmalıdır. Yeni yaranmış Beynəlxalq Hava Limanı sözsüz ki, Qarabağa turizm destinasiyası kimi qəbul olmasında əsas elementlərdən biri rol oynayır. Çünki Beynəlxalq Hava Limanı Qarabağda işğaldan azad olunmuş ərazilərdə ilk hava limanı kimi turistlər üçün əsas qapı rolunu oynayacaq. Xüsusən də biz bilirik ki, bu ərazilər üzrə Şuşa şəhəri və Şuşa şəhəri üzərinə gedən yollarda Hadrut qəsəbəsi və digər məntəqələr, Tuğ kəndi və digər məntəqələr üzrə Füzulinin işğaldan azad olunmuş əraziləri ilkin giriş qapısı rolunu oynayır. Qarabağın incisi sayılan Şuşa praktik olaraq Cənubi Qafqazda az sayılı şəhərlərdən biri hesab olunur. Belə ki, şəhər fasiləsiz turizm imkanlarına malikdir. Burada həm yay, həm də qış turizmi imkanları var. Eyni zamanda mədəni, tarixi, dini, sağlamlıq turizmi üçün əlverişlidir. Cəbrailə gəlincə rayonun Araz çay sahilində yerləşməsi, Xudafərin körpüsü logistik imkanların, tarixi turizmin inkişafını şərtləndirən amil kimi nəzərdən keçirilməlidir. Kəlbəcər, Laçın kimi dağ və sağlamlıq turizmi üçün əlverişli olan rayonlar yaxın gələcəkdə bu ərazini turizm cənnətinə çevirəcək. Turistlər cəlb edəcək istiqamətlərdən biri isə Zəngilanda innovativ sahələrin inkişafı ilə bağlıdır. Ağıllı şəhər, ağıllı kənd konsepsiyaları Azərbaycanda işğaldan olmuş ərazilər üzrə iki dəfə tətbiq olunacaq. Bu, əlbəttə ki, yerli turistlər üçün birinci növbədə maraq doğuracaq bir məsələdir. Sözsüz ki, bu ərazilərə səfər edəcək hər bir yerli vətəndaş üçün hər bir nöqtə olduqca maraqlıdır. Lakin belə bir konsepsiyanın orada qurulması insanlar üçün yeni bir stimullaşdırıcı bir seçim imkanı verəcək ona. Sözsüz ki, çatışmazlıqlar da var. Bu da ilk növbədə işçi problemdir. Belə ki, sahənin mütəxəssisləri düşünür ki, işçi heyəti ilə mütləq peşəkar kurslar təşkil edilməli, ehtiyat işçi qüvvəsi formalaşdırılmalıdır. Bu işdə Dövlət Turizm Agentliyi sahibkarlara xüsusi proqram tərtib etməli, seminarlar təşkil etməlidir. Rövşən Əliyev, Urfan Əliyev, İqtisadiyyat Xəbərləri. Azərbaycanın müstəqilliyi